onları bugünə salan, onları dalana diriyən məhz Azərbaycanın igid əsgərləri aslan parçalarıdır, qəhrəmanlarıdır və bugün cənnətdə daha bir ad günü qeyd edilir. Vətən müharibəsi şəhidimiz olan Azər Elnuroğlu Əliyevin doğum günüdür bugün. Azər 2002-ci ilin məhz bu günü Göyçayın Kürşaban kəndində anadan olub. Vətən müharibəsi başlayanda o hərbi xidmətdə idi və elə döyüşlərin ilk günündən cəfədə düşmənə meydan oxuyurdu. Azər qardaşımız Azər Əliyev Füzuli istiqamətində gedən döyüşlərdə bir dəfə yaralanır və tibbi yardımdan imtina edir, yenidən düşmənin üzərinə atılır. Sentyabrın 30-unda qızğın döyüşlərin birində də qəhrəmancasına şəhid olur. Azər Əliyev ölümündən sonra Füzulinin azad olunmasına görə və vətən uğrunda medalları ilə təltif edilib. Bəli, Azər qardaşımız yaşasaydı, bugün onun 19 yaşı tamam olacaqdı. Ailəsinin Azər Əliyev haqda xatirələrini gəlin birinci studiyadan eşidək. Azər haqqında çox danışmaq olar, saatlar zaman, illərlə, nə bilim. O məktəbdə də oxuyanda yaxşıdır. Tələb olub, müharibə başlayan gündən də müharibədə olub və şəhid olub. 18 yaşına can bizim yanımızda olmuşdu, bir yerdə elirdik, indi cənnətdə özəl gün qeyd edir. Yaşasaydı 19 yaş tamam. 18 yaşında Azər şəhidli zirvəsi uzandı. O hələ kiçik yaşlarının da elə cəsur böyüyüb, çətdə, oxuduğu məktəbdə də həmişə cəsurluğuyla seçilib. Bugün biz fəxirlə, qürur hissi ilə deyə bilərik ki, Azər bütün bu ailənin, bütün bu kəndin, bütün bu elin həqiqi mənada qəhrəman oğluna çevrildi. Biz onunla fəxr edirik. Bir evlat kimi, bir nəvə kimi mən onunla fəxr edirəm. Azər çox ağıllı, tərbiyəli, zəhmətkeş, yaxşı dost, yaxşı tələbə, yaxşı dostların arasında yaxşı, mehriban, qardaşı üçün arxa, atası üçün yaxşı evlad, anası üçün yaxşı evlad. Yaşasaydı yox, Azər yaşayır və mən ölüncə də yaşayacaq. Azərin 19 yaşı tamam olur. Cənnətdəki ilk doğum günü mübarək.